Sülh və sabitlik uğrunda gedən mübarizədə daimi sahələrin olması son dərəcə vacibdir. Və ümumiyyətlə bu zəmində gərək böyük bir cəhbə formalaşsın. Çünki dünyada münaqişə ocaqları, mübarizə ocaqları həddən artıq çoxdur və onlar həm də günbəgün çoxalır. Və əlbəttə bu səylərin olması ilk növbədə həm də müharibə carçılarının, onu istəyənlərin diqqətində olur və onlar boş oturmurlar, onlar çalışırlar həmişə sülh uğrunda gedən mübarizədə elə bir nöqtələrə öz imkanlarını yönəlsinlər ki, orada boşluq yaransın. Ən azı sonra isə o areallarda da həm də yeni gərginlik ocaqları yaransın. Və əlbəttə bu bir aksiomadır ki, sülh və sabitlik uğrunda kompromislərə getmək olmaz. Çünki kompromislərə getdikdə həmişə etimad böhranı yaranır. Və kompromissiz sülhə gedənlər uduş əldə edirlər. Yenə də amma onlar gərək qarşı tərəfin, yəni özlərinin, düşmənlərinin də səylərini diqqət mərkəzində saxlasınlar. Çünki sülh uğrunda mübarizə aparanlarla müharibə uğrunda çalışanların arasında daim savaş gedir. Və bu mücadilədə əlbəttə ki, sülhsevər qüvvələr gərək daim həm də öz sıralarını genişləndirsinlər. Dünyada indi bu kimi səylər var, bəli. Amma məsələ burasındadır ki, o qarşı durma, istila, müharibə carçıları son dərəcə artıq mütəşəkkil tərzdə fəaliyyət göstərirlər və biz görürük ki, nə dərəcədə onlar bir qədər soyuqqanlıdırlar və bununla barışmaq olmaz. Salam, hörmətli tamaşaçılar, axşamınız xeyir. Həqiqətən də dönəm çox mürəkkəbdir və biz görürük nə dərəcədə bir çox ölkələr həqiqətən də sülhü özləri üçün bir məqsəd kimi görürlər. Çünki əgər sülhpərvər qüvvələr mübarizədə qalib gəlməsələr, əlbəttə ki, böyük bir fəlakət baş verə bilər. Və çox təəccüblü və paradoksal görünən də odur ki, məhz bax belə bir gedişatı istəyənlər də var. Onlar çalışırlar, həqiqətən də böyük bir alımı qaldırsınlar ki, zəiflər, onların təbirincə desək, onlar məhv olsunlar, amma onlar o alovun arxasında duranlar güya özlərini sığortalayıb, sonra yenidən özlərinə uyğun olan bir nizam yaratsınlar. Amma həmişə belə qayada olanlar görürsən ki, özləri yanılırlar. Bəli, çox fəsadlar törədirlər, çox problemlər yaradırlar, çox insanları dərdə qərq edirlər, amma sonda yenə də sülh və onun tərəfdarları qalib gəlir. Günləri, bax, biz bu zəmində həm də bölgəmizdə olan vəziyyətə nəzər salacaq, çünki həqiqətən də biz görürük nə dərəcədə o müharibə tərəfdarları, onlar qonşu ölkəni, Ermənistanı silahlandırırlar, sonra dünya mediasında aparıcı belə deyək, orqanlar, qəzetlər, telekampaniyalar, onlar hətta Ermənistanın adından danışaraq Azərbaycanı bir qara qüvvə kimi təsvir edirlər. Çalışırlar, bildirsinlər ki, güya Azərbaycan dövləti müharibə artıq hazırdır və Ermənistanın ərazilərinə göz dikib. Və əlbəttə ki, biz bilirik bu məkirli yanaşmanın arxasında duran nədir. Əlbəttə, onlar çalışırlar ki, bizim Qafqaz bölgəsində yenidən ABAV-a eskalasiya ilə əlaqəli olsun, gərginlik artsın və istəklərinə çatsınlar. İstək isə ekspansiyadan ibarətdir. Beləliklə, bir günləri bizim söhbətimizin iştirakçılarını sizə təqdim edirəm. Hüquq müdafiəçisi Sahib Məmmədov, Cənubi Qafqaz Araşdırma Mərkəzinin direktor müavini Fuad Çırağov və siyasi şərhçi və eləcədə Dövlət Universiteti, Bakı Dövlət Universitetinin dosenti Fərhad Hüseynov. Mən sizi bir daha salamlayıram, hörmətli qonaqlarımız və təşəkkür edirəm ki, siz bizim dəvətimizlə bir gün buradasınız. Sahib müəllim, mən elə başa düşürəm ki, mən o giriş sözümdə bir qədər emosional olmadım. Yəni, mən belə deyək də çalışıram, həqiqət olduğu kimi çatdırım. Çünki doğrudan da bizim gördüyümüz bu proseslər hamısı, həm bizim bölgədə baş verən işlər, yaxın şərq, orta şərq, sonra Cənubi Amerikada və s. bir çox yerlərdə, Sakit Okean bölgəsində gedən proseslər əlbəttə ki, heç bir kəsi rahat bıraxmır. Çünki istər-istəməz dünyada özlərini gegemon sayan qüvvələr bir növ özünə məxsus bir tərzdə səfərbərliyi keçirirlər həyata. Keçirirlər və onların da istəyi ondan ibarətdir ki, nə qədər çox alov olsa bir o qədər yaxşıdır. Yəni, insanlar qlobal sülh haqqında düşünürlər, amma bunlar isə qlobal alov haqqında, qlobal müharibə haqqında düşünürlər. Bax, indi biz təbii ki, bu proseslərə sabit-sakit baxa bilmərik və ilk növbədə öz bölgəmizdən başlamalıyıq.
Və bu Ermənistan arasında bizimlə münasibətlərdə bu sülh sazişi məsələsi gündəmdədir. Ancaq indi biz görürük ki, NATO-nun da artıq yüksək səviyyəli nümayəndələri bildirirlər ki, güya onlar Azərbaycanla Ermənistan arasında vasitəçiliyə hazırdılar. Bax, siz bu kimi hazırlığı, bu istəyi necə qarşılırsınız, necə onu qəbul edirsiniz? Bilirsiniz, bu günlərdə biz yenə də Azərbaycan olaraq fokusluyuq. Bunun bir sıra səbəbləri var. Eyni zamanda bu son günlərdə bu nisbi bir sakitlik dövründə məsələn, xüsusən ABŞ bir sıra maraqlı bəyanatlar verməyə başladı və onlar NATO bəyanat verir, ABŞ dairələri bəyanatlar verirlər ki, Azərbaycan Ermənistana qarşı müharibəyə hazırlaşır və ondan çəkinməlidir. Bu arada Ermənistandakı ABŞ-ın səfirliyinin web səhifəsində Ermənistan vətəndaşlarına xəbərdarlıq edilir ki, Azərbaycanın sərhəd boyu əraziləri var, məntəqələri var, ora getməsinlər. Bu nə deməkdir? Yəni, bu o deməkdir ki, Qafqazdakı sabitlik, stabillik, hətta o nisbi xarakteri daşıyanda belə həmin o dövlətlər, qüvvələr narahat olmağa başlayır. Çünki yəni, Qafqaz onların Qafqaz siyasətini uğursuzluğa düçar edən yeganə burada ölkə Azərbaycandır. Və o baxımdan Azərbaycanı ipə sapa yatırtmaq istiqamətində onların səyləri bundan sonra da davam eləyəcək. ABŞ o dövlətdir ki, ya onun kimsə müttəfiqi, ya əslində müttəfiq də yox, əlaltısı olmalıdır. Ya da ki, onların ənənəvi üç üsulu var. Onları həyata keçirməyə çalışırlar həmin ölkələrdə. Birincisi odur ki, birinci üsul odur ki, birbaşa silahlı intervensiya yolu ilə gedib daxil olurlar, orada hakimiyyəti dəyişdirirlər, oyuncaq rejimlərini qururlar və s. İkincisi odur ki, qeyri-zorakı yolla daxili qüvvələrdən istifadə etməyinin həmin ölkələrdə hakimiyyətləri dəyişirlər. İndi son 10 illiklərdə bunun adını qoydular məxməri inqilablar, nə bilim, rəngli inqilablar və s. Üzürsəm, yəni o modellərin hamısını demokratiya donuna geyindirirlər. Təbii. Burada həm terminologiya ondan xəbər verir, həm də onların istifadə etdikləri. İntervensiyanın adı odur ki, demokratiyanı xilas etmək üçün. Güya. Məxməri inqilab demokratik qüvvələrin rejimə qarşı dinç yolla üsyanı. Bir də üçüncü, qanlı inqilablar yaxud da vətəndaş müharibələri yolu ilə. Yəni, bir Liviya timsalında bunlar hamısı görünür və yaxud İraq və s. Təəssüf ki, Amerika, yəni, artıq o taktikanı, nə bilim mən, o texnologiyaları dəyişə-dəyişə davamlı olaraq bunu etməkdədir. Və indi də təəssüf ki, bizim bax bu iki tərəfli görünür Ermənistanla təmaslarımız və bunların intensivləşməsi onları çox narahat etdi. Təkcə onları yox, ümumiyyətlə bu güclü dövlətləri. Buna görə də belə çıxışlar baş verir. Siz bayaq qeyd elədiniz ki, görürsünüz, indi bax, o Babil-Məndəb boğazında baş verən krizisin nəticəsində Süveyş böhranı başlayıb. Bəli. Bu o deməkdir ki, Avropaya Çindən və Hindistandan gələn yüklər və digər ölkələrdən gələn yüklər artıq o həmin ərazilərdən keçib gedə bilmir. Bu, yenə də Amerika Birləşmiş Ştatlarının xeyrinədir. Digər tərəfdən, belə deyək, bax, bu region İsrail-Fələstin münaqişəsi davam edir. Rusiya-Ukrayna döyüşləri davam edir. Qafqazda hələlik bunu yenidən alovlandıra bilmirlər. Amma bunun üçün Ermənistanı sürətlə silahlandırmağa başlayıblar və təəssüf ki, Ermənistan da bu provokasiyaya hələ ki gedir. Siz, Sahib Əmin, buyurdunuz ki, texnologiyaları dəyişə-dəyişə bunlar hərəkətlərinə davam edirlər. Çünki köhnəlir o texnologiyalar. Yox, yəni axı mahiyyət etibarilə o texnologiyalar dəyişilmir. Yəni, məzmun eynidir. Yox, məqsəd eynidir. Amma yanaşma taktikaları dəyişilmir. Misal çəkim də, məsələn. 2000-ci il Yugoslaviyadakı buldozer inqilabı da Atportaş hərəkatı, 2004-cü ildə Ukraynadakı para hərəkatı və oradakı dəyişiklik və kımara. Bunlar eyni texnologiya ilə idi. Sonradan artıq bu texnologiya köhnəldi və onu tətbiq etmək mümkün olmadı. İndi onun səbəblərindən danışsaq çox uzun oldu. Ərəb baharı, məsələn, orada tamam başqa bir texnologiya idi. Yəni, bunlar texnologiyanı dəyişir, amma məqsəd dəyişmir. Məqsəd dediyim həmin o üç yoldan biri ilə o ölkəni öz təsir vasitəsinə çevirmək, öz təsir dairəsinə salmaq və istədiyi kimi alət kimi istifadə etməkdir. Yəni, gözümüzün qabağında görürük ki, hansı dövlətləri onlar, kimə qarşı qoyurlar və o, deyək, proksi müharibələri onların vasitəsilə aparırlar. Yaxşı, Fuad müəllim, olmazmı ki, Amerikanları, məsəl üçün,
sabit, aram bir şərait qane etsin. Niyə bunlar bu sabitliyə qarşı çıxırlar? Yəni bu həqiqətən də mən bax mənim özüm üçün də bu maraqlıdır. Yəqin sizin üçün də maraqlıdır. 1,5 trilyon silah büdcəsi var. Hərbi büdcəsini deyirsiniz. O sabitliyə ona sərf edir. Aydındır. Yaxşı, elə bölgələr var ki, faktiki olaraq onlar sonra özləri özlərini təhlükəyə salırlar. Məsəl üçün yaxın şərqdə amerikanlar özləri özlərini təhlükəyə saldılar. Bu artıq bir mən deyərdim ki, aksiomadır. Yəni bu artıq təsdiqini tapmış bir reallıqdır. Hətta dəfələrlə orada Xarici İşlər Nazirliyində, yəni Dövlət Departamentində yaxın şəhərdə fəaliyyət göstərən səfirliklərin rəhbərləri, sonra rezidentlər təcili çağırırlar, çağırılırlar Vaşinqtona ki, orada müzakirələrdə bunlar cavab versinlər. Niyə məsəl üçün bu və ya digər hadisənin bunlar əvvəlcədən təxmin edə bilməmişdilər? Niyə bunlar qarşıda olan məqsədlərə çata bilmirlər? Yeri elitalarla münasibətləri məsəl üçün bir o qədər də ümid verici deyil Amerika maraqları baxımından. Və o sabit, sakit rejim bəzi o həssas bölgələrdə niyə bunlara əl vermir? Niyə bunları qane etmir? Biz bu niyə görə belə Amerikanın, biz bəzən görürük ki, məntiqlə onların siyasətini izah etmək olmur. Çünki baxırsan ki, bunların ətdiği addımlar bir çox hallarda onların özlərinin strateji maraqlarına ziyan vurur. Biz böyük dövlətlər, imperiyalar tarixən bu cür idarə ediblər. Yəni, adını demokratiya qoyun, nə istəyirsiniz qoyun, onlar özlərinə liberal imperiya deyirlər. Çünki bu başqa fərqlidir. Amma sonuçta imperiya. Və imperiyaların da idarəçiliyi böhranlarla, krizlərlə və özlərini orada hakim kəsməklə, öz zərurət ki, bunlara yaranır, bunlar orada olsunlar. İndi, misal üçün, bizim nümunəmizdə bizim Ermənistanla birbaşa təmaslarımız heç kimin xoşuna gəlmədi. Heç bir böyük dövlətin bundan, yəni istisnasız olaraq, heç bir böyük dövlətin bundan xoşu gəlmir. Bunların biz bəli, onlar başlayacaqlar bu yəni formatları parçalamağa. Bəli, dekabrın 7-sində o qərarda ki, razılıqdan sonra mən gözləyirdim ki, böyük dövlətlər buna bu və digər formada torped etməyə çalışacaqlar. Və ondan sonra Azərbaycanın bir qədər gözləmə mövqeyi ondan ibarət idi ki, baxaq görək bu Ermənistan. Bu böyük dövlətlərin təziklərinə necə davam gətirəcək? Doğrudan həqiqi müstəqil dövlət olduğunu, özünün maraqlarını düşünərək, heç olmasa indi ona uyğun hərəkət edəcəkmi? Yoxsa yenə də birinin təziqinə, digərinin şirinlikləndirilməsinə uyaraq bu, belə deyək ki, bu prosesə mani olacaq. İndi Amerikada son 10 il ərzində biz burada da danışılıb, digər ekspertlər də danışıb. Bu ölkədə bir daxili siyasi böhran var. Qütbləşmə var. Bu qütbləşmə daxili siyasətin və xarici siyasətin bütün məsələlərinə də özünü sirayət eləyir. Və bu çəkişmələrdə biz görürük ki, dövlət marağı bəzən bir çox hallarda geridə qalır. Bu ölkələrin içərisində olan merkantil, müxtəlif lobby qruplarının, kapitalın, müxtəlif cinayətkar qruplar və bu siyasi proseslərə təsir edərək, elə ilk növbədə Amerikanın maraqlarına ziyan vururlar. Yəni, biz tarixən bütün imperiyaları nəzəri olaraq təhlil etsək, biz görürük ki, onlar qrubunda hamısı eyni səhvlər edirlər. Bu, Roma İmperiyasından başlayaraq da biz bunu görmüşük ki, Roma İmperiyasının daxildəki ziddiyyətlər onun xarici siyasətinə, ordusuna və resurslarına necə mənfi təsir elədi. Bu, Osmanlıda da belə olub, bütün hamısında da belə olub. Və bu, post-American world-u mən demirəm, biz demirik. Bunu 10 il bundan əvvəl Fərid Zəkəriyyə, Amerikanın tanınmış siyasi təhlilçisi və şərhçisi, o yazır ki, biz artıq post-amerikan dünyaya, post-amerikan dünyaya daxil olur. Və bu onun fəsadlarıdır. Biz bu dəqiqə dünyada, ən müxtəlif bölgələrdə qarşı durmalar, toqquşmalar,
Həmin onun fəsadlarıdır. Amerika əvvəlki kimi dünyanı idarə edə bilmir, nəzarət edə bilmir. Regional güclər meydana çıxıb, çox qütblü dünyaya doğru gedir və bunun qarşısını artıq ala bilmədiyinə görə ya bəzi yerlərdə müxtəlif münaqişələr təşviq edilir və yaxud da ki, elə bir şərait yaradılır ki, proses təbii olaraq o istiqamətdə gedir. Yəni, bunu, bunun üçün də onlar beynəlxalq təhlükəsizliyin 45-ci ildən sonra əsası qoyulan, hansı ki, oyun qaydalarını, beynəlxalq hüququn norma və prinsiplərini özləri yaratmışlar. Onu istismar etməyə başladılar, ona ikili standartlarla yanaşmağa başladılar, onu fərqli bölgələrdə fərqli cür şərh etməyə başladılar. Məyər biz 2008-ci ildə, 2000-ci illərdə Kosova tanınanda Azərbaycan o vaxtdan açıq şəkildə bildirmədi ki, siz cini şüşədən buraxırsınız. Bəli, ya da Pandora qutusunu özünüz açırsınız. Pandora qutusunu özünüz açırsınız. Ona qədər heç kim, heç bir dövlət ərazi münaqişələri olmağına baxmayaraq, beynəlxalq təhlükəsizliyin 45-ci ildə ən əsas sütunu nə idi? Dövlətlərin ərazi bütövlüyü. Siz ona ən müqəddəs, o ən əsas... ən həssas yerə zərbə indirdilər, siz onu zorladınız. Və ondan sonra... Əslində 2003-cü ilin mart ayındakı ABŞ başladı İraqı bombalamağa. Sizin dediyiniz o arxitektura var daha. O elə onda dağıldı. Yəni ondan əvvəl dövlətlərə müdaxilələr, Amerika müdaxilə edirdi, özlərinə lazım olan rejimləri belə deyək ki, gətirməyə çalışırdı. Bu, Amerikada misal üçün bir yaxşı, elə ümumiyyətli Qərb Akademiyasında müzakirə olunan mövzulardan biri bilirsiniz nədir? Vaxtı ilə müsəddiqi 1950-ci illərdə biz 53-də devirməsəydik, bugünkü Molla rejimi İranda olmazdı. Çünki həmin o dövrdə o demokratik qüvvələr gəlmişdilər və belə deyək ki, milliləşmə həyata keçirdilər, milli siyasət həyata keçirdilər. Amma bu, Amerikanın maraqlarına xeyir olmadı. Ona görə, onları devrildiyinə görə bu insanlar, kütlələr üzünü tutdu. Teokratlara. Yox, orada bir balaca mən deyərdim ki, belə yanlış bir yanaşmalar var. Birincisi, 53-cü il İranı ilə müasir dönəmin İranı eyni İran deyil. Məsələ heç şah rejiminin getməsindən də getmir sözün düzü. Məsələ, onlar deyir ki, bu ölkənin özünün spesifik bir həyatı var idi. Mən bayaq niyə dedim ki, Amerikanlar həmişə vaxtaşırı, onların dövlət departamentində səfirləri, rezidentləri dəvət edirlər ki, gəlin, hesabat verin. Sadəcə bunlar, biz bəzi hallarda Amerikanın olduğundan da daha çox böyük bir tərzdə, maşdabda, miqyasda düşünürük, təsəvvür edirik. Əslində elə deyil. Elə deyil. Biz hətta onların analizlərini, yəni təhlil materiallarını oxuyanda görürük ki, nə dərəcədə bəzi olanın adlı-sanlı görünən, səslənən nümayəndələri, mütəxəssisləri onlar dayazdılar. Mən çox həqiqətən bunu deyirəm. Elə onların illik hesabatlarına baxırsınız, o qədər primitiv struktursuz. Primitivdir. Lobbilərin təsiri ilə müxtəlif... Amerika Birləşmiş Ştatlarının İrandakı səhvi heç onda deyildi ki, onlar şahı haradasa satdılar və onu qaçırdılar ölkədən. Yox, hakimiyyəti dəyişməklə. Hakimiyyəti dəyişməklə, onlar bilməlidirlər ki, müsəddiqi devirməklə. İran sisteminin iki spesifik göstəricisi var idi. Orada bir şahlıq idi, bir də dini institutu idi. İki dənə institut bu ölkəni daim idarə edib. Özə keçmiş o monarkiya dövründən də, yəni imperiya dövründən də orada həmişə o dini institut güclü olub. Yəni onlar onu da düzgün dəyərləndirəmədilər və hətta artıq inqilab baş verdiyindən sonra da onlar düzgün mövqə tuta bilmədilər. Yəni, strateji xətt düzgün deyildi. Mən bunu nəyə görə yada salaram? Bu tək İranda deyil. Çox yerdə bunlar artıq, məsəl üçün, Filipində 80-ci illə, 83-də idi, səhv etmirəmsə, Ferdinand Marcosu devirdilər. Yenə yanıldılar. Sonra özləri peşman oldular. Halbuki çox böyük vəsait xərclədilər. Və Akino hakimiyyətə gələndən sonra o da onlara fatih oxumadı. Ümumiyyətlə, 60-dan çox ölkədə onlar hakimiyyətləri dəyişdirib, yəni son 50-liyə baxanda belə. İndi götürək qardaş Türkiyənin nümunəsində. Suriyanı indi nə günə qoyublar biz? Yəni, neçə milyon insan ölüb, nə qədər insanın həyatı orada? Nə əldə elədilər? Heç bir şey. Ən adama təsir edən məqamlardan biri odur ki, burada götürüb siz PKK-PYD-yə bu terrorçuları maliyyələşdirirsiniz. Türkiyə açıq şəkildə
Bunu sizden tələb edir ki, bu maliyyələşdirməni, bu dəstəyi çəkin. Əgər bölgədə təhlükəsizliyin təmin olunmasını istəyirsinizsə, NATO daxilində müttəfiq kimi gəlin bunu bir yerdə edək. Amerika rəsmiləri, Dövlət Departamentinin nümayəndələri, Müdafiə Nazirliyinin nümayəndələri, Senatda dinləmələr zamanı onlara sual verirlər ki, siz PKK-nı Amerika dövləti terrorçu təşkilat kimi tanıyırmı? Deyir, bəli, tanıyır. PYD, PKK, bunlar bəli, terrorçu təşkilatdırmı? Bəli. Bəs onda niyə onları maliyyələşdirir? Bəs sizin məqsədiniz nədir? Siz bu bölgədə separatizmi, agresiv separatizmi niyə görə dəstəkləyirsiniz? Yəni, Türkiyə sizin ən soyuq müharibə zamanı, ən çətin zamanlarda yanınızda oldu. Bu vəziyyətdən, Fuad müəllim, hansı qənaətə gəlmək olur? Elə bir qənaətə gəlmək olur ki, yəni, ölkə daxilində müxtəlif qruplar, bunlar hətta elit adlandırıla bilər. Onlar özlərinə haradasa hesabat vermədən rəqabət aparırlar və ortada olan hansı maraqlardır? Maddi maraqlar. Merkantil maraqlar. Lobbiçilik maraqlar. Lobbiçilər, lobbilər. Bəli, ona görə də orada artıq Amerikanın özünün ona görə dünyada bu saat nüfuzu çökür, get-gedə rüsvay olur Amerika. Çünki bunun siyasəti bütöv siyasət kimi görünmür. Və baxın, indi bax Avropa ilə bəyəm Amerikanın münasibətləri normaldır. Qərbi Avropanı mən nəzərdə tuturam. Avropa Birliyini nəzərdə tuturam, ittifaqını. Normal deyil axı. Bax, indi... İndi Trump gəlsin, biz onu yaxşı görəcəyik. Əksinə, Trumpdan indi çox böyük bir... Bunlar, mən deyərdim, belə həyəcanlı gözləntiləri var Avropalıların. Onlar Trumpın gəlişini istəmirlər əslində. Bəli, mən onu deyirəm, konsert başlayacaq. Bəli, hə. Yəni, bu nədən xəbər verir? Bundan xəbər verir ki, Amerika Birləşmiş Ştatları faktik olaraq göz görə-görə bir hegemon qüvvədən demək olar ki... Artıq, necə deyim sizə, bir boz bir figura çevirilir. Yəni, baxmayaraq ki, onun böyük potensialı var, ordusu var. İndi sahib mənim burada deyir ki, 1 trilyon yarım bunun hərbi büdcəsi var 24-cü ilə. Nə olsun ki, var? O ordunun iki qolu, misal üçün, Avropa komandanlığı ilə mərkəzi komandanlıq arasında ziddiyyətləri artıq hamı bilir. Təsəvvür edin, Avropa komandanlığı, mərkəzi komandanlıqda tələb edir ki, bu, Suriyada bu terroristləri maliyyələşdirməyi, dəstəyi dayandırın. Bu, bizim mövqeylərimizə ziyan vurur. Ziyan vurur. Yəni, bu, bir çox hallarda biz görürük ki, təkcə müxtəlif dövlət orqanları deyil, bir dövlət orqanının içərisində fərqli qruplar bir-biri ilə ziddiyyətlədir. Azərbaycanla bağlı, misal. Fakt odur ki, Fuad mənim, burada idarəçilikdə çox böyük boşluqlar var və çatışmazlıqlar. Bunu heç kəs inkar eləyə bilməz. Yəni, faktiki olaraq Amerikanlar özləri də bunu... Ən pis oldu ki, onlarda strateji məsələlərdə həmişə varislik var idi. İndi strateji məsələlərdə o varislik pozulmağa başlayır. Hətta bu çağa qədər demokratlar da, respublikaçılar həmişə... Bir konsensus var. Bəli, o dünya problemləri çərçivəsində, xüsusunda onlar həmişə bir dilə gəlirdilər. Yəni, öz aralarında kompromis tapırdılar. Amma indi biz görürük ki, bunlar... Daban-dabana zid siyasət aparırlar. Bir-birini rüsva edirlər və Trump da deyir ki, nəyin bahası olur? Onun da əziyyətini dünyadakı xalqlar, insanlar, müxtəlif bölgələr... Sağ əlin, sol əlindən xəbəri yoxdur. Yaxşı, Fərhad müəllim, bax bu proseslər gündəmdədir. Yəni, dünya siyasəti ilə məşğul olan bütün mütəxəssislər, araşdırmaçılar, təhlilçilər əlbəttə ki, hər şey bittə-bittə. Həm nəzərə alırlar, həm öz təhlillərini aparırlar və belə Amerikanın, mən deyərdim, natəmamlığının səbəbi kimi həm də Britaniyanın burada rolundan danışırlar ki, Britaniya demək olar ki, 2-ci dünya müharibəsindən sonra ki, o liderlik sükanın əlindən verməli oldu və o sükana Amerika Birləşmiş Ştatları yələndi. Deyirlər ki, indi artıq Britaniya bu proseslərdə Amerikanın borcunu qaytarır və vaxtı ilə Brexitdə nəticəsində Avropa İttifaqından çıxan, özündə güc, təpər formalaşdıran, nəhayət yeni bir lider simasında dünya qarşısında çıxış edir Britaniya və həm də Amerikaya böyük problemlər yaradır. Siz bu fikirdən razısınız, yoxsa yox? Çünki Amerika Birləşmiş Ştatlarının, belə deyək də, o pis iz qoyduqları yerlərdə görürsən ki, Britaniya onların ardınca gəlir, özünü başqa bir tərzdə qələmə verir. Onda elə çıxır ki, bunların arasında xüsusi münasibət də bitir.
Mən düz başa düşürəm. Yəni, xüsusi onların o special relationship da bitir, yoxsa yox. Hər halda bunlar ikisi də fövqəli qüvvədir, bəli. Hər ikisi də. Aydın məsələdir ki, bəli, müəyyən məsələlərdə bunların razılığı var, olur. Hətta indi götürək, Qırmızı Dənizdə xüsusilərə qarşı bunlar güya birgə əməliyyat keçirdilər. Amma bu heç də o demək deyil ki, bunların strateji hədəfləri eynidir. Xeyr, eyni deyil və Britaniya daha çox, mən bilən, Avrasiya məkanına köklənir. Amma Britaniyanın yükləri indi Afrikanın başına fırlanır. Bəli, amma Amerika Birləşmiş deyir ki, bütün dünyanın ağası mənəm, mənim 800-ə yaxın hərbi bazam var və bütün dünyanın da idarə etmə açarları məndədir. Tofiq müəllim, siz gözəl qeyd elədiniz ki, hegemon qüvvədən artıq transformasiya olur bir boss oyunçuya. Axı bu hegemon dövlət olanda bu bütün dünya bir ümidlə baxırdı o hegemona. Yəni, soyuq müharibə bitdi. Paris Yeltsin'də durdu, getdi kongresdə çıxış eləyəndə öz minnətdarlığını bildirirdi Amerikaya və prezidentinə və xalqına ki, çox sağ olun, bizi kommunizmdən xilas elədiniz. Yo, o, üzr istəyirəm sizə, o nonsens idi. Çünki Yeltsin, bax, ümumiyyətlə Yeltsin öz-özlüyündə, mən deyərdim ki, siyasi aləmə yad bir element idi, bir ünsür idi. Çünki o, faktiki olaraq onun hakimiyyətə gəlməsi, bu həmin Yeltsin'deki bağışlayız məni, Moskvada o çatışmalar başlayanda, avqusta, artıq o deyirdi ki, hətta Ruslan Xazbulatovun bu memuarlarında yazılıb gedir. Yeltsin mənə dedi ki, biz gedirik Amerika səfirliyinə artıq sığınacaq üçün, sən də bizə qoşul. Və burada, bu məqamda Xazbulatov buna deyir ki, ay kişi, mən bu işi eləsəm, mən anamın üzünə baxa bilmərəm, mən satqın deyiləm. Çox o da təkidlə deyirdi ki, Amerikanlar bizi gözləyir, səfirliyə biz gedirik artıq sığınacaq üçün, qorxusundan. Yəni, o baxımdan mən deyirəm ki, elə Yeltsinin ümumiyyətlə, hakimiyyətə gəlməsi Qarbaçovun böyük səhvidir. Qarbaçov özü kimi fərsiz bir lazımsız ünsürü hakimiyyətə gətirdi. Yox, mən sadəcə o ifrat nümunə ilə... Mən yeri gəlmişəm bir haşiyə çıxdım, üzr istəyirəm sizdən. O nümunə ilə onu göstərmək istəyirdim ki, yəni bu qarşı durma bitəndə bütün dünya, elə İngiltərə, Afrika, Afrasiya, kim olur olsun, elə bilirdi ki, bu hegemon sabitlik gətirəcək. Həm də üzr istəyirəm sizin sözünə qüvvət olaraq. Yeltsin həm də deyirdi ki, Rusiya NATO-da olmalıdır. Bəli, mən heç yadımdan çıxmadım. Çox mənə lətifə sürətinə bənziyən bir gediş. Amma əmin o Yeltsin sonra elə bir personajda transformasiya oldu ki, o Priştinaya desant çıxartdı, sürpriz olaraq. Yox, desant çıxartdı, bir batalyon getdi güclə, zorla çatdı ora. Artıq onda qərblə... Onun müqabirində, məsəl üçün, Primakovun təyyarəsini göydən döndərib ölkəsinə qayıdışı ondan daha çox təsirli bir addım idi. Yəni, Yeltsin, mən deyərdim ki, siyasi, belə deyək də, çəkisinə görə o ağır çəkili siyasətçi deyildi. Nəysə, buyurun. Yəni, biz bu hegemonlardan bircə şey istəyirdik ki, əgər indiyənə o soyuq müharibə dövründə xeyr-şər davası gedirdisə və Amerika özün həmişə xeyr qütbü kimi təqdim edirdisə və dünyanın əksəriyyəti də alqışlayırdı onun qələbəsini. Sonra bu dünyanın əksəriyyəti tədricən gördü ki, bəs biz ümid edirdik ki, yeni nizam qurulacaq, ədalətli, ikili standartlar olmayan bir nizam qurulacaqdır. Bax, bu təəssüf ki, bu qurulmadı və elə bu cür mövzuda olan verişə elə mən məyus gəlirəm. Çünki mən özüm də siyasəti qoyaq bir tərəfə. Biz necə formalaşmışıq, elə böyük Amerika ədəbiyyatı bizi necə formalaşdırıb ki, böyük bir ideallar məkanıdır, sülhsevər, insanpərvər bir məkandır, bütün bu yazıçılar və s. Birdən də məlum olur ki, bu hamısı mədəniyyət bir tərəfdə, amma bu real siyasətə gəldikdə özü də elə bilirlər ki, böyük bir qeyri-adi müdrikliyə sahibdir. Fransa ədəbiyyatı özü də bizim üçün demək var ki, örnək idi. Amma biz görəyildi, Fransanın rəhbəriyində duran, demək ki, oxumayıblar. Çox, mən deyədim, məzxərəli obraz olan bu Macron nə işlərdən çıxır və necə o Fransa xalqının abrını aparır? Bəli, yəni burada ona görə Britaniyadan da indi tələb olunan odur ki, o yeni... O imicə uyğun hərəkət edə biləcəkmi? Onların o mədəniyyəti yaratdığı imicə uyğun hərəkət edə biləcəkmi? Yoxsa yox.
edə bilməyəcəksə, o da nə etsə də, yenə də axır, bilirsiniz, gözdən düşüb, ucuzlaşıb onların o... Devalvasiya gedib. Devalvasiya gedib onların o dedikləri. Edə məlum olub ki, real həyatda onlar öz ideallarına uyğun hərəkət etmirlər. İndi ona görə Tofiq müəllim, elə biz özümüz də bəli, üzr istəyirəm. Fəlan, üzr istəyirəm sizdən. Bax, siz buyurdunuz ki, yəni hegemon qüvvə özünü bir növ anlaşılmaz tərzdə aparır. Bəyan elətdiyi ideallara uyğun aparır. Uyğun deyil, bəli, burası belədir. Birinci, əgər biz paralel aparmalı olsaq, bilmirəm, mən də subyektiv fikrimi deyirəm. Britaniyanın ayrı obrazı var, Amerikanın başqa obrazı var. Baxmayaraq ki, bunları birləşdirən çox tellər var, tarixi köklər və s. vaxtı ilə bunlar müstəmləkə olublar, sonra nə bilim, azadlıq hərəkana qalxıblar. Sözüm onda deyil. Amma artıq bunlar hegemon qüvvə ola-ola da gərək dərk edəsinlər ki, dünya dəyişilib, dəyişilir yox, dəyişilib. Yəni elə məmləkətlər var ki, onlar hegemonun o diktat, danışıq tərzini yaxın buraxmırlar, özlərini təsdiqləyiblər. Elə diktat dəyişdiriblər. Baxın, heç uzağa getməyək. İndi Azərbaycan bölgədə, bax, bu qəbildən olan məmləkətdir. Deyək ki, mən subyektivəm, Azərbaycan deyirəm. Macaristanı götürək. Avropa İttifaqında bu ölkənin rəhbəri qətiyyətlə sözünü deyir. Bildirir ki, məsəl üçün, mən Ukraynaya 50 milyard civarında köməyin, dəstəyin verilməsinə ziddəm. Çünki bu özün doğrultmur və s. Niyə onu gözüm çıxdıya salırsınız? Axı, bu Avropadır. Siz Avropa dəyərlərindən danışırsınız. Siz demokratik yanaşmalardan danışırsınız. Niyə səsi boğursunuz? Bax, məsələ bundan gedir ki, elə Amerikası öz yerində, Avropa İttifaqının da öz hegemonları var da. Elə olsun Almaniyası və Fransası. Düzdür, Almaniya yavaş-yavaş öz mövqələrini itirir. Çünki Almaniyanın da rəhbəriyində çox, mən deyərdim, orta səviyyəli, ən yaxşı halda siyasətçilərdir. Heç ad çəkməyək, amma bilirik söhbət kimdən gedir. Və bunlar niyə o diktat danışığını, sonra yekə xanalığı, sonra yuxardan aşağı baxmalarını, niyə bu vərdişlərindən əl çəkə bilmirlər? Bunlara mani olan nədir? Axı, indi o dünya deyil, o əvvəlki dünya deyil ki, onlar, nə bilim, 5 dənə tankla gəlib bir xalqı fəth eləsinlər, diş çöktürsünlər. Dünya dəyişilib, məmləkətlər artıq özlərini təsdiqləyirlər, onların institutları var, siyasi institutları, hərbi institutları, hazırlıqları, intellektual potensialları və s. Və niyə bunların davranışı dəyişmir? Yəni, bunlar elə bilirlər ki, elə yenədən bizdirik dünya nizamı dəyişilir və yeni nizam formalaşacaq. Yenə də bunlar xətkeşlə, nə bilim, qələmi götürüb özlərinə uyğun olan tərzdə sərhədləri çəkəcəklər. Yox, sərhədlər artıq var. Amma gərək həm də digər xalqların da səsini eşidə bilsinlər. Məsələ ondadır ki, onlar əvvəllər bir ərazini işğal eləyəndə oranı talan edirdilər, əhalisini aparıb qul edirdilər və xeyir götürürdülər. İndi haranı işğal edirlər, ora maya qoymalı olurlar və bu əslində siz dediyiniz kimi də. Məsələn, biz indi hörmətli Fərhad müəllim deyir, ABŞ-ın siması həmişə elə bir məna olub. Dünyada baş verən hərbi müharibə cinayətlərinin 96%-ni Amerika hərbiçiləri törədir. Və ikinci dünya müharibəsində, biz indi hamımız Holokostdan danışırıq da, Amerika konslagerlər yaratmışdı, bütün Yapon mənşəli vətəndaşlarını ora yığmışdı. Onlar orada hamısı aclıqdan, səfaliyyətdən, işgəncədən həlak olmuşdu, əksəriyyəti. Eyni zamanda müharibənin sonunda da ən böyük hərbi cinayəti törətdi avqustun 6 və 8-də Xrasina və Nagasakiya atom bomba. Amerikanın sifəti heç vaxt dəyişməyib. Mən onlar Vietnamı tərk eləyən kimi başqa bir işğalçı dövlətin, qoşunların tərkibində Vietnamda olmuşam. Orada xidmət eləmişəm. 17-ci operativ eskadranın tərkibində. Mən gözlərimlə görmüşəm. Onlar bir kəndləri, şəhərləri, kimyəvi silahlarla necə viran qoymuşlar, əhalinin üzərində nə qədər tibbi eksperimentlər, o əsrlərlə necə davranışlara yol vermiş, gözlərimin qabağında olub bunlar. Üzrəm, sahib məlum, mən bir dəfə də, daha bir dəfə sözünü düzü harşıya çıxıram və qərbdə ən obyektiv o Vietnam müharibəsində yanaşanlar artıq müharibənin nöqtəsi vurulandan sonra getmişdilər o bölgəyə. Kambodcaya da getmişdilər, Laosa da getmişdilər, Vietnama da.
Və onların bilirsiniz qənaəti qərbin nümayəndələrindən gedir. Qənaətləri bilirsiniz nədən ibarət idi? Deyir, biz bir dənə şeyi anlamırıq ki, o balaca boy, bəstəboy insanları necə və hansı ruh mübarizə qaldırdı ki, bunlar dahi belə dəhşətli dərəcədə silahlanmış Amerika ordusunu diz çöktürdülər. Deyir, biz ona inana bilirik ki, bunların ayaqqabısı yox idi. Bunlar o cəngəlliklərdə ayaqyalın gəzə-gəzə, yeraltı bəli, bunkerlər qaza-qaza, bunlar Amerikanı diş çöktürdülər. Napolyon deyir ki, mən ancaq nizami orduya qarşı vuruşa bölüləm də, gəldi Rusiyada o partizan müharibəsində uduzdu. Amerika ancaq yuxarıdan bomba tövsün, zəhərləsin. Yəni, vuruşkən deyirlər. Yəni, vuruşmaq yoxsa qolarda. Onlar öz silah sursatına, sonra dolu ciblərinə arxain ola ola, faktiki olaraq tələfin ucunu itirirlər. Söhbət bundan gedir. Ki, o Amerikanların özlərinin o ekspertlər deyirdi ki, biz anlaya bilmirdik ki, bu adamlar təminatsız, ac yalavac, ayaqqabısı olmalı. Ona görə də, hörmətli Tofiq müəllim, indi müharibənin xarakteri dəyişib də, ən böyük silah bu saat informasiya müharibəsi. Bəli. ABŞ indi sərt təsir mexanizmləri var onlarda, yumuşaq təsir mexanizmləri var. Son dövrlərdə smart təsir mexanizmləri yaradıblar. Bu alqoritmlər, nə bilim mən, sosial şəbəkələr və s. Bunun üzərindən bütün dünyada, elə bilin ki, ora silahlı intervensiya etmədən orada ölkəni alt-üst eləyə bilirlər. Və bizim yaxın qonşularımız Qırğızıstanda olar neçə dəfə rəngli inqilablar elədilər. Hamısı o yumuşaq güc donorların hamısı oradaydı. Oturmuşdular, layihələr həyata keçirdilər. Hökumətlə çox sıx əlaqədəliyirdilər. Hökumət binalarında ofislər götürmüşdülər. Yavaş-yavaş oranın qanunvericilik sistemini dəyişdirdilər. Yavaş-yavaş əhalinin o ucqar yerlərdə fəallaşdırdılar, klanlara böldülər, qarşı durmaya qoydular, sosial gərginlik yaratdılar. Bircə orada dini qarşı durma yarada bilmədilər, çünki bir konfesiyalı. Amma Azərbaycan nəzərə almalıdır ki, bizdə İslamın hər iki konfesiyası var. Necə ki, Suriyada o iki konfesiya vardı, onları üzbəz qoya bildik. Amma bizdə onların arasında elə bir ziddiyyət yoxdur. Yoxdur, amma onlar istəyənədir. Çalışacaqlar ondan istifadə etsinlər. Amma siz bu Amerika dini işlər üzrə komissiyanın tövsiyələrin, yəqin ki, baxmışsınız. Şiyə qruplarına necə? Buyurun, davam edin. Mən də həmin o, bilirsiniz, adama maraqlı gəlir ki, Suriyada həyata keçirilən layihələr demiş. Həmin, bu cinayət... Çox üzrəm, bilirsiniz, bir dəfə əgər bunların ağzı bala batıbsa, haradasa, o demək deyil ki, onlar o silahdan Azərbaycanda, Qafqazda, başqa bir ölkədə istifadə edə bilərlər. Biz demirik ki... Yenə mən ona qayıdıram ki, bunlar bəzi hallarda o dərəcədə naşı görünürlər. O dərəcədə realistik yanaşmaları olmur bunların və... Ötüb keçənləri və olduğunu düzgün dəyərləndirə bilmirlər ki, yenə də səhv edirlər. Odur ki, indi bunların hesabatları müxtəlif ola bilər. Amma o demək deyil ki, bunlar Qafqaz bölgəsində Azərbaycan... Biz cəhətlərdən danışırıq. Buyurun. O dini azadlıqlarla bağlı hesabatda. Əsas yerlərdən biri, düzdür təhrik eləyən məsələ bu Qarabağda, deyir ki, ermənilərin dini abidələri, bunların... Şamiyanın abidəsi heykəlinə vaxtdan mədəni irs olub. Nəysə, amma bura böyük bir hissə də götürüb bu son iki il ərzində Azərbaycanın hüquq mühafizə orqanları, təhlükəsizlik orqanları çox sayda bu dini ekstremist qrupları zərərsizləşdirdi, həbs elədi. Bu qrupların nitqlərini, maraqlıdır ki, bu qrupların nitqlərini biz onlar açıb baxırlarmı ki, bu qruplar Amerikaya nifrət oxuyurlar, qərbə nifrət oxuyurlar. Və Amerikaya qərbə nifrət oxumağı bizi elə o qədər də maraqlandırmır. Bizi maraqlandıran məsələ odur ki, bizim dünyavi dövlət quruluşunu, konstitusiyon dövlət quruluşunu dəyişməyi onlar qarşılarına hədəf qoyublar və açıq şəkildə də kərimə dövləti filan yarın. Əbəs bir istəkdir, məsələdir. Yenə də bu ondan xəbər verir ki, bunlar həqiqətən də reallığı düzgün oxuya bilmirlər. Yəni, bu qrupla bunun əsasında Azərbaycanda bundan başqa hansı dinin nümayəndəsi, konfesiyanın nümayəndəsi dini inancına görə təqib edilib? Demək ki, bunlar qırmızı xətti keçiblər də. Və qırmızı xətti keçmələri də açıq ortadadır, çıxışları və bəyanatları. Yəni, bunlara görə biz onları
zərərsizləşdirməməli idi. Onlara imkan verməliydilər ki, onlar bu ölkədə ictimai siyasi asayişi pozsunlar. Sabitlik pozan əlbəttə hər bir kəs məsuliyyətə cəlb edilir və s. Amma burada başqa bir paralel də özünü əks etdirir. Baxın, Amerika Birləşmiş Ştatlarının daxilində indi nə dərəcədə xaos genişlənir. Hərcüməclik genişlənir. Az qala vətəndaş müharibəsinin işartıları var Texasda, digər ştatlarda. Bir dənə ölkə bunlara deyə bilmir ki, gözün üstündə qaşın var sənin. Yəni, bunlar elə bilirlər ki, yəni bunların daxilində olan o problematik vəziyyət. İllərin o 63-cü ildən başlayan, 70-ci ilə qədər davam edən Martin Luther King hərəkatı və s. Onda Amerika tam çaxınlaşmışdı. Ondan qabaq Kaliforniya Universitetinin tələbələrin gülləbaran edilməsi açıq-aşkar. Yəni, Amerikanın daxilində həmişə belə çaxınlaşmalar. Çünki bir ölkədə ki, 67-ci ilə qədər rəsmən irqi segregasiya. 70-ci illərə qədər avtobuslara qaralar arxadan minirdi, ağlar ön qapıdan minirdilər. Mən özüm gedib Amerikada görmüşəm onu. Muzeydə hətta avtobusların eksponat kimi qoyub baxamışdı. Yəni, irqi segregasiya rəsmən 67-ci ildə. Ali məhkəmənin o məşhur Rosa Parks Amerikaya qarşı işindən sonra qəbul olundu ki, bu irqi segregasiyanın qanunvericilik səviyyəsində ləğv olub. Amerikada irqi segregasiya davam edir. Bu, rəsmən qadağan olunsa da, gedin böyük şəhərlərə, New Yorka, qaraların yaşadığı məhəllələrə baxın. Olmuşam mən. Və yaxud da ki, Chicago-da, və yaxud da ki, Vaşinqtonun özündə. Harlem. Gedin Harlem-ə. Harlem mən çox yaxşı. Sovet tarix kitabından o bilirdik. Harlem-ə sonra gözümüzlə getdik. Yəni, orada insanların yaşayış səviyyəsinə, orada ümumiyyətlə, ağ dərili olaraq sizin orada gəzməyiniz çox risklidir. Çünki elə bir situasiya yaradıblar ki, bu kasıbçılıqla, cinayətkarlıqla, narkotik ticarətlə, ailə institutları konkret olaraq orada, yəni konkret olaraq ailə institutları yox. Elə olur ki... Baxın da, bax da, biz kadr yaşamımızı göstərir orada. O fərqə baxın. Və dərəcədə orada zorakılıq baş alıb gedir və bunlar dünyaya demokratiya dərsi deyirlər. Baxın. Belə sabit, sakitcə, şərtsiz bu kadrları elə... müşahidə etmək özü böyük bir dərsdir. Deməli, burada elə şəhərlər var ki, onların büdcələri Afro-Amerikanların cərimə olunması hesabına formalaşır. Yola çıxdılar, saxlayıb cərimə edirlər. Nəyəsə, ictimai asayişi bir balaca pozlar cərimə edirlər və onun hesabına şəhər büdcələri var. Əsl irqçiliyin klassik bir təzahürüdür də. Əgər öz adı ilə çağırmalı olacaq. Ən maraqlı bu dövrlərdə olan trendlərdən biri bilirsiniz nədir? Bu, fundamental sosial məsələləri həll etmək üçün həll etmək əvəzinə daha doğrusu, demokratiya və insan hüquqları anlayışlarını bunlar çox belə iyrənc formalarda təhrif etməyə başlayıblar. Bəli. Yəni, və başqa xalqları da, başqa toplumları da bu proseslərdən uzaqlaşdırırlar. Özlərinin o mənfur yanaşmalarına görə. Bütün ümum bəşəri dəyərlər olan bu insan hüquqları və demokratiya ideallarından, bax, bu dəqiqə, müxtəlif azlıqların hüquqlarının təmin edilməsi, tələb edilməsi və yaxud da ki, müxtəlif ştatlarda qərarlar qəbul olunur ki, həddi buluq yaşına çatmamış, yeni yetmə yaşına çatmamış uşaqlara valideynlərinin icazəsi olmadan hormonların vurulması. Yəni, bu qara dərili insan qalır orada, onun hüquqları, fundamental məsələləri qalır orada. Bu insanlarınsa, yəni başında müxtəlif eksperimentlər açılır. Fuad müəllim, öz cəmiyyətlərini artıq kütləvi psixoz həddinə çatdırıblar. İndi qalıb ki, digər xalqları da o vəziyyətə salsınlar. Bax, biz bunun qarşısını almalıq. Bizim üçün müharibə oldu ki, bax, o cərəyanların qarşısını biz alaq, hansı vasitələrlə, nəyin bahasına olursa olsun, bu işdə biz qalib gəlməliyik. Gəlin qayıdaq özürə yanımıza.
Bax, biz danışırıq məsələn Qərbin təpkisindən, Ermənistana dəstək verməsindən və s. Mənə elə gəlir ki, Amerika Birləşmiş Ştatlarıdır bu prosesləri rəhbərlik edən. Yəni Avropada Amerikanın ağzına baxır bizim regionla bağlı gedən proseslərə. Çünki ilk elə o işartılar məhz Okeano tərəfindən gəldi. Burada maraqların bir fərqli maraqları olan dövlətlərin bir maraq ətrafında, yəni konkret bizlə bağlı maraqları birləşir. Amma özlüklərində hərəsinin öz ayrı-ayrı maraqları var da. Yaxşı, üzr istəyirəm. Deyək ki, Qafqaz bölgəsində Avropa bizə yaxındır coğrafi baxımdan. Bəli. Amerika Okeano tərəfindədir. Bəli. Burada Amerikanın nə marağı var? Nədən ibarətdir maraq? Amerika dünyanın istənilən nöqtəsində marağı var da. İstənilən nöqtəsində o pinqvinlər yaşayan bağlı ola bilər ya da şimal olsa dəhliz. Bəli. Bəli. Orta dəhliz, nəzarət. Buyurun Fərhad. Buyurun Fərhad. Yox, sadəcə fərqi yox, biz diskussiya aparırıq. İndi Sahib müəllimin sözünü kəsmədim mən. Sadəcə siz öz münasibətinizi bildirin, sonra Sahib müəllim əlavə eləyər. Yəni sizlə razıyam ki, o dəhlizə nəzarətdir də, o nəzarəti buraxmaq istəmir. Çünki Çindən əsas 3 yol gedir də, düzdürmü? Biri Rusiya vasitəsilə, biri İrandan gələk keçsin. Bu da koridorun elə adından görsənir ki, middle-dır, middle corridor. Middle corridor nə deməkdir? Yəni ki, ikisinin ortasında. Hə, indi o Southern-ı İrandan keçir, istəmir ki, İrandan keçsin. Northern-ı istəmir, şimalini istəmir ki, Rusiyadan keçsin. Qalır bu ortadakı, ortadakına da istəyir nəzarət eləsin. Nəzarəti də gərək onda Ermənistanda və Azərbaycanda və Gürcüstanda olan siyasi prosesləri nəzarəti altında saxlasın. Amma bir də məni məyus eləyən odur ki, nəzarəti eləmək istəyirsən lap yaxşı, amma elə ki, burada olan dövlətlər də görsünlər ki, sən ədalətli bir tərəfdaşsan. O, hamı deyir 907-ci düzəliş, 907-ci düzəliş, amma çoxunun yadından çıxıb ki, orada nə yazılıbdır. O 907-ci düzəlişi qəbul eləyəndə, yəni bütün post-sovet məkanında olan ölkələrə bunlar dəstək verir azadlığa. Bircə Azərbaycandan başqa. Və o niyə? Yazır ki, Azərbaycan Ermənistanı blokadada saxlayana qədər... Qarabağda yazmışdı hətta. Qarabağda. Ermənistanı və Qarabağ, ikisini də yazmışdır. Bəli, bəli. Və öz təcavüzkar siyasətin davam elətdirənə qədər. Yəni, bu biabırçılıqdır da. Naxçıvan Qarabağdan da Ermənistanlar dəhşətli vəziyyətdə idi. Naxçıvanın blokadasından onlar ümumiyyətlə danışmadılar. Halbuki biz tərəfdən bu deyilirdi. Bəli. İndi mənim bir Azərbaycanlı olaraq necə münasibətim ola bilər ki, göz görəti, müharibə, toqquşmalar, döyüş harada gedir, Azərbaycanın daxilində gedir də. Bunu yəni hamı görür, bircə həmən o Amerika qanunverici orqanında oturanlar onu görmür və Azərbaycana təcavüzkar adı verib, o cür sənədlər qəbul edir. Çox sağ olsunlar ki, 2001-ci ildə birdən dayandırdılar. Bu da lazım oldu. Sonra amma yəni ki, bunun... Yəni, vəqqəti dayandırdılar, indi də onun üstünə düşüblər ki, o dayandırmağı da aradan götürsünlər. İlk dəfə 2001-ci ildir. Bəli. İlk dəfə hər il prezident onu, Amerika prezidenti onu fəaliyyətini dayandırdı. Bəli, dəfə hər il dəyəndir. Bu il, yəni 2023-cü ildə ilk dəfə o sərəncamı imzalamadı. Yəni, 907-ci düzəliş yenidən 2023-cü ildən qüvvəyə mindi. Bu, indi Fərhad müəllim sözünün davamı olaraq, biz indi bu yolları açmaq istəyirik. Biz Ermənistana çağırış edirik ki, gəlin bu yolları açaq. Kommunikasiyaları açaq. Kommunikasiyaları açaq. Yəni, o sənətdə sizin göstərdiyiniz o əsas məsələ var da, o bəhanə oradan qaldırılsın. Aradan qaldırılır. Oradan qaldırılsın. Yəni, indi görürsünüz, mənim üçün maraqlı məqam ondan ibarət olacaq ki, bu yollar açılandan sonra bunların bəhanəsi nə olacaq? O sənəd hansı adda, hansı formada o qüvvəsini saxlayacaq. Və o erməni lobbisi orada sonra nə fikirləşəcək ki, yeni bir sənəd ortaya gətirsin. Mən sizə bir öz fikrimi bildirim ki, bu çox güman ki, erməni lobbisinin fəaliyyətinin nəticəsi deyil.
Onlar lobbini özlerinin isteğiyle o proseslere katılırlar ki, esas olsun ellerinde. Bəli, de hansısa bir dəhşəti gelir. Lobbiçiler, bəli, var, biz bunu inkar etmirik. Ama yuxarıda oturan Amerika, belə deyək, siyasi dəhlizlərində oturanların, özlerinin, üzr istəyirəm bu ifadəni, qarın ağrısı var deyə, ona göre lobbini də hərəkətə gətirirlər ki, onların adından güyablar istifadə edirlər. Baxın da, bu Amerika Dövlət Departamentindən birbaşa subsidiyalaşan o Qonga, Freedom House təşkilatı. Özüm beynəlxalq təşkilat deyir, amma o Dövlət Departamentinin bir şöbəsidir əslində. O şeyleri ki, Dövlət Departamenti deyə bilmir, məsələn də, tutaq ki, İnsan Hüquqları Şurasını Amerika tərk eləyib, BMT'nin. Baykot edib çıxıb. Amma Freedom House ona təklif edir ki, İnsan Hüquqları Şurasına Azərbaycan üzrə ölkə mandatı yarat. Misal deyirəm. Özünün son xəritə, bax bu dekabrda, yanvarda dərc etdiyi xəritədə Dağlıq Qarabağ adında bir Azərbaycanın xəritəsinin ortasında şey qoyub, yazır Dağlıq Qarabağda, Nagorno Qarabağ. Ölkə kimi də təsdiq edir. Yəni subyekt kimi tanımaqda davam edir. Yəni bundan sonra da özə birisi tərəfdən də deyirlər ki, orada erməni qalmayıb. Yaxşı. Qalmayıbsa, bunun nəyin subyekt kimi təsir? Yaxşı, bunlar elə özləri saxtakarlığın nümunələridir. Yəni, bir-birini, yəni, siz bayaq dediniz, məntiq yoxdur. Bu iki təşkilat, üç təşkilat, bir lobby qrupu, hərəsinin öz maraqları var. Bunlar bəzən onu bir yerə ümumiləşdirib, cəmləşdirə də bilmir. Mərkəzləşmiş idarə etmə yoxdur. Mərkəzləşmiş bir siyasətləri də yoxdur bir dövlətə qarşı. Biləsən ki, bunların... Bunlara hansı məsələdə tutaq ki, kompromisa getmək olar, hansı məsələdə bunlarla diyalog aparmaq olar, hansı məsələdə bunlara təpki gəlmək olar. Yəni, bunlarda bir stabillik yoxdur. Yəni, elə ona görə də o ölkələr ki, özlərini tapıblar, təsdiqləyiblər. Yəni, Ermənistan qətiyyən bu sırada deyil. Bəli. Biz bilirik ki, nə dərəcədə Ermənistan axvaylı, problemli, qayğılı və necə deyim, dünya birliyindən yük olan bir subyektdir. Subyekt cığazdır daha doğrusu. Amma istəyir Azərbaycan olsun, istəyir Çin olsun, istəyir digər dövlətlər ki, özlərini dəstəkləyiblər. Bunların sözü bilinir, bunların mövqeyi bəllidir, bunların müqavimət gücü var. Məsələn, onlara, bunlar öz təpərlərini... Bizi qədər coğrafiyası, ərazisi olan, əhalisi olan az dövlət var ki, dünyada qlobal siyasətə təsir edə bilir və öz müstəqil xəttini apara bilir. Məsələn, Avropa İttifaqının bizdən balaca əraziyə dövlətləri var. Məsələn, də Pribaltika dövlətləri. Onlar siz hesab edirsiniz ki, müstəqil xarici siyasəti var. Qətiyyən yox. Ona görə də... Brüssel nədir onun dediyinə oturur? Onları qıcıqlandıran odur ki, Azərbaycan qədər coğrafiya, 86 min kvadrat kilometr bir sahəsi, 10 milyon əhalisi olan bir ölkə nədən belə qlobal siyasətdə, belə deyək, onların təbrincə desə, öz başınalıq eləyir, öz xəttini yeridir. Dünya siyasətinə təsir eləyir. Biz qlobal siyasətə iddiamız yoxdur. Əslində, yoxdur. Bölgə siyasətində öz yerimizi tapmışıq. Biz bölgə siyasəti, biz ərazi bütövlüyümüzün təmin olunmasına çalışmışıq. Biz ədalətin təmin olunmasına çalışmışıq. Biz 1 milyon insanın pozulmuş hüquqlarını... Haqqını bərpa etməyə çalışmışıq. Biz ona hiddətlənmişik ki, ayrı-ayrı fərdlərin insan hüquqlarından danışanda kütləvi şəkildə 1 milyon insanın hüququnun pozulmasından danışmayıblar. Bugün indi həmin o torpaqlar azad olunub. Oradakı vəhşilikləri görmürlər. O qəbirsandıqları dağıdılmağını görmürlər. Şəhərlərin dağıdılmağını görmürlər. O vəhşilikləri görmürlər. Biz bir balaca... Nəsə belə bir, bəlkə də qurama videolardan, nəsə bir müharibət, vəhşilik ola bilər. Bir şey olanda onu böyüdüb senatda, onların o korrupsioner senator Menendez-i, bütün dövlət departamentindən gələn olan adamların boynuna qoyurdu ki, siz bu videonu araşdıracaqsınızmı, siz bu videonu araşdıracaqsınızmı? Niyə bir dəfə? Həmin orada biri çıxıb Ağdam şəhərinin dağıdılması, orada qəbirsanlığın dağıdılmasını tələb eləmir ki, bu insanların, insanlar var, gedirlər burada əzizlərini, qəbrini tapa bilmirlər. Bunu görmürlər. Natəvanın qəbrində gələ sağlıq. Bir söz deyim, mənim bir hesabatım var, BMT-nin web səhifəsində də yerləşib. Deməli, ermənilərdə xüsusi briqadalar yaratmışlar, qızıl axtaranlar briqadası. Gold Fever deyirlər, ona ingilis deyirlər. Zalataya Liharatka. Deməli, bunlar gəlibdilər, məxsus bilirlər ki, bu ərazidə yaşayanlar, ümumiyyətlə, Sovet dövründə qızıl diş təbdi idi və bu ərazidə yaşayanlar xüsusən hər birinin, demək olar ki, hamının qızıl dişi vardı. Bütün qəbirləri qazıblar,
qızıl dişləri çıxardıblar, sümükləri ətrafa səpib çıxıb gediblər. Yəni bunun özü o qədər böyük miqyasda olan bir cinayətdir, insanlıq əleyhinə cinayətdir, müharibə cinayətidir ki, bir kəlmə bununla bağlı heç birinin hesabatında yoxdur. Cinayətkarın adını, bu korrupsiyonerin adını, həmin o Amerika dövlətində adını, soyadını deyək, Samantha Power. Bu adam 2018-ci ildə bugün Azərbaycanda həbsdə olan Ruben Vardanyandan mükafat aldı və pul da aldı. Təbii ki, bu günləri o indi Ruben Vardanyanı çirkli pulları yuyulması üzrə mütəxəssis. Yəni onun carçısı kimi təqdim eləyəcək ki, güya Azərbaycan dövləti burada belə deyək də onların təbrincəcə azğınlıq eləyir. Ağzın ağına bozuna baxmır və Ruben Vardanyan kimi demokrat adamı bunlar Ruben Vardanyan bir tərəfə müharibə cinayətlərində təqsirləndirilən şəxslərin dünya səviyyəsində indiyə qədər müdafiə olunması nonsensdir, olmayıb. Yəni, Aray Qarşıyanı müdafiə edirlər. Nə beynəlxalq insan hüquqi təşkilatları özlərini ləkələməyə çalışmayıblar. Məsələn, Ruandada nə qədər adamlar tutulub, Srebrenica cinayətlərini törədənlər, nə bilim, Yugoslaviyada bu insanlıq əleyhinə soyqırım cinayətləri törədənlərin biri ilə bağlı bir dənə bəyanatlarına rast gələ bilmiş. Aray Qarşıyanı, üzr istəyirəm, sözünüzə qüvvət. Etiraf edir ki, skad raketi ilə Gəncəni, gecə yarısı, yatan şəhəri vurmaqla bağlı sənəncamı mən vermişəm, əmri mən vermişəm. Siz necə bunun artıq müdafiəsini? Bu artıq nonsensdir. Bilirsiniz, insan hüquqlarının müdafiəsini o qədər eybəcərləşdirməkdir ki, müharibə cinayətlər, beynəlxalq cinayətlər qrupuna daxil olan cinayətləri törətməkdə təqsirləndirilən, indi onların hələ mühakiməsi gedir, onların təqsirsizlik prezumpsiyası hüquqi var, təqsirləndirilirlər. Onları indidən siyasi məhbus siyasına salıblar və deyirlər ki, onlar orada ona görədir ki, onlar ermənidir, onlar hərbi əsirdir. Hətta belə deyirlər, təsəvvür edirsiniz. Yadınıza başqa bir nümunəni mən salmaq istərdim. Vaxtı ilə bir neçə ilə əvvəl Azərbaycanda güya fəaliyyət göstərən Demokratiya və Sülh İnstitutu deyilən bir təhsat var idi. Özdə o bir mənzildə yerləşirdi. Demək, ümumiyyətlə siyasi proseslərə, ictimai proseslərə heç bir aidiyyatı olmayan adamları daha çox pul alıb siyahı salıb. Bəli, daha çox, nə bilim, cinayət törətmiş adamları pul alıb siyahıya daxil edirlər ki, onları da demokrat kimi, azadsevər kimi. 50 min avro idi bir. Bəli, biz bunu da görmüşük. Bu da bizim özümüzün tariximizdən. Və o adamları həmin o Demokratiya və Sülh İnstitutunun dırnaq arası rəhbərlərini onlar eləmişlər qəhrəman. Sifariş var da, sifariş. Məsələn, Ermənistanda və Gürcüstanda götürsək, keçmiş hakimiyyət nümayəndələrin, deyək, azadlıqdan məhrum edənlərin sayına baxsınız, görərsiniz ki, kifayət qədər. Saakaşvili və onun komandası. İndi Ermənistanda Köçəryana da, Sərkisyana da cinayətçilər başlayıb, birini tutdular, sonra Rusiyanın təzyiqi ilə buraxdılar. Onların bütün komandası, deyək, cəza çəkir. Amma görürsünüz, onlarda nə siyahı var? Çünki sifariş yoxdur ki, ona pul verən yoxdur. Siyasi qətillər Ermənistanda. Bu, bizim mərkəzdə bunun haqqında bir balaca araşdırma var idi. Bu, Paşinyan dövründə. Bu, keçmişdəki təhlükəsizlik xidmətinin rəisi Güyək Cavan oğlan idi. Güyək ki, ürək tutmasından öldü. Polis rəisi var idi. Onun müəmmalı şəkildə qətlə yetirildi. Onlara heç bir şey deyildir. Onlara heç bir irad tutulmur. 10 noyabrdakı o gecə müqavilə üçtərəfli bəyannamə imzalanandan sonra o videoda o parlamentə girən liderlərdən bir neçəsi fərqli-fərqli yerlərdə xüsusi aktivlik göstərənlərin fərqli-fərqli yerlərdə meyitləri tapılıb. Aydındır. Yəni, demək istəyirəm ki, burada həqiqətən də girənlərin neçəsini qətlə yetirdilər. İkili standart həqiqətən də özünü büruza verir. Yəni, Xristiyan ölkəsində olan proseslərə bunlar göz yumurlar. Nə var, nə var Azərbaycan türk-müsəlman məmləkətidir, xalqı müsəlmandır. Bəli, sizdə hər şey düz deyil. Bir özdə heç sözü deyirlər, cavabı eşitmək belə istəmirlər. Yəni, faktik olaraq biz diyalogun yox, monologun şahidi oluruz. Siz baxın, Myanmarda, özür istəyirəm, Myanmarda o müsəlmanlara qarşı soyqırım cinayəti törədən şəxsin, indi düzdür, onu bu birisi rejim tutub qoyub ki, ona Nobel sülh mükafatı verdilər o xanıma. Bəli, bəli. Su üçün ciddi nə oldu? Nə oldu? Orada o boyutda BMT
qətnamə qəbul elədi ki, soyqırımdır və s. Nə oldu? Axırı nə oldu? Heç də olmadı. O bədbəxt xalq, o Rakhinci tayfası belə deyək, müsəlmandılar. Onlar 2-3 ölkə arasında qalıblar. Bangladeş özünə gündədir ki, hamısı köçüb gedir. Özü də bilirlər ki, onlara qarşı sistemli düşünülmüş soyqırım siyasəti yeridilir. Və hər dəfə BMT səviyyəsində onların problemi gündəmə gələndə elə bir sonluq verirlər ki, məsələ həllini tapacaq. Axı, necə tapacaq? Siz niyə bu məsələni qulaq ardına vurursunuz? Yox, niyə intervensiya? Həmin saymırsınız? O xalqları xilas etmək üçün elədikləri intervensiyanı ora niyə eləmirlər? Eləmirlər də. Bax, belə eləmirlər. Məsələn, vaxtıyla o deyək ki, o dövlətlərə ki, müdaxilə eləyib orada, dövlət rəhbərlərini həbs eləyib aparırdılar, nə bilim, rejimi dəyişdirirdilər silahlı yolla. Niyə eləmirlər? Eləmirlər. Yox, təbii. Aydındır ki, burada həm siyasi alver gedir, digər tərəfdən bayaq qeyd etdiyimiz kimi, müsəlman dövlətlərinə, xalqlarına bir münasibət var, digərlərinə başqa münasibət var. Və təbii ki, onlar özləri özlərini biabır edirlər. Göstərirlər ki, bunlardan ümumiyyətlə obyektiv nə hakim çıxa bilər, nə vasitəçi çıxa bilər və bunların hara qədəm qoyularsa qoysunlar, orada ancaq mənfur izləri qalır. Və bizim elə problemimiz özü bunu göstərir. Fərad müəllim, yəni vasitəçilik uğrunda indi yenə də bunların hələ həvəsi artır, getdikcə artır. Və yaxları mən təsadüfən yada salmadım ki, hətta NATO-nun rəhbər vəzifəsində çalışanlar deyirlər ki, Azərbaycanla Ermənistan arasında hətta bu təşkilatın Şimali Atlantika bloğunun da iştirakı ola bilər və güya bunlar son dərəcə obyektiv çıxış eləyəcəklər ki, tərəflər öz aralarında bir dilə gəlsinlər, kompromis tapsınlar. Bu sizin üçün inandırıcı görünür, yoxsa yox? Sən məşə obyektiv, siz dediyiniz kimi, vasitəçidən qaçmamışıq ki. Təəssüf ki, o vasitəçilər özünü obyektiv göstərmir və göstərmək də istəmir. Bilirsiniz, mən öz bu elmi fəaliyyətimdə də onunla rastlaşıram. Keçən il danışıqların qızğın zamanı məndə bir Amerika danışıqlar texnologiyasının tətbiqi ilə bağlı bir məqalə yazdım bizim danışıqlara aid. Yəni, əsas ideyası ondan ibarət idi ki, danışıqlarda gərək sadəcə mövqe alveri getməsin ki, sən mənə nəsə de, mən də əvəzində sənə nəsə verim. Bir-birinizin maraqlarını öyrənin və çalışın ki, təmin edin bir. Və mən də öz məqaləmdə göstərirdim ki, bu sizin texnologiyanızı biz tətbiq eləyərik elə Ermənistan-Azərbaycan danışıqlarını və görürük ki, biz həmişə Ermənistanın maraqlığına maraqlanmışıq, belə üzr istəyirəm ifadəyə görə, təmin də eləmişik. Ermənistan üçünsə biz həmişə vaxt uzatmaq üçün alver olubdu danışıqlarda və əgər onlar o cür öz təhlükəsizliyindən düşünürlərsə, biz də öz təhlükəsizliyimizi düşünürük. Biz unutmamışıq ki, bu münaqişə 87-ci ilin axırından başlayıbdır. Bizi Ermənistandan qovublar, 88-ci ilin əvvəlindən də Xankəndidə başlayıblar mitinglərə çıxıb Erməni xalq. Mən çox özür istəyirəm sizdən, dəfələrlə bu deyilib. Biz sadəcə eləsə bilirik ki, bizim dövrümüzə düşən 87-86-da hətta başladı bu proseslər. Amma bir az geri dönəndə görürük ki, 30-cu illərdə də var idi, 40-da da oldu, 48-də də oldu, 56-da da oldu və sonra 70-ci illərdə necə bir abırçı vəziyyətdə azərbaycanlıları orada onların etmədiyi işlərdə günahkar sarırdılar, hətta onları linç eləyirdilər. Tofiq mənim, və bunları da həmən o qərb bilir və Black Garden'ın müəllifi də öz kitabında yazıb onları ki, 40-cı ildə də, 60-cı ildə də Moskvaya məktub yazırdılar Xankəndidən ki, biz ayrılmaq istəyirik, biz ayrılmaq. Bunun hamısına baxmayaraq, o məqaləni mən bilərək bir neçə qərb mənbəyə göndərmək. Cavabları belə idi, biz bunu dərc edə bilmərik. Çox inandırıcı məqalədir, amma dərc edə bilmərik. Biraz bizim oxucu üçün çətin çox elmi dillə yazılandır. Niyə edə bilməzsiniz? Bircə o səbəbə görə ki, orada qeyd olunub ki, bu münaqişəni 87-ci ildə başlayıblar ermənilər, azərbaycanlıları qovmağa başlayaraq, 88-ci ilin əvvəlində müstəqillik tələb edərək, bunu bunlar eşitmək istəmir. Deyirlər ki, Erməniyə güldən ağır söz demə. Və Azərbaycan xalqıdan bunu başa düşür. Mənşəyini də bilirlər. Onun tarixi köklərindən də xəbərdardırlar ki, Birinci Dünya müharibəsi zamanı Antantanın əli ilə, Rusiyanın əli ilə, Fransanın, İngiltərənin əli ilə erməniləri Osmanlıya qarşı qaldırdılar. Yəni, onlar satqınçılığa çox böyük bir həvəslə getdilər. Baxmayaraq ki, onların nümayəndələri ən ali rütbələrdə
belə deyək, mövqe sahibləri idi. Həm bankirlər, həm hərbçilər. Elə orduda da, Andranik Uzunyan özü başı idi də. Bəli, bəli. Amma indi problemi həll eləmək istəyirlərsə, gərək ilk növbədə, gərək bu problemi etiraf eləsinlər. Bu NATO, NATO ilə bağlı bir məqamı qeyd edelim. Bu, vətən müharibəsindən əvvəl ən fərqli devirlərdə müxtəlif jurnalistlər, şərhçilər, NATO nümayəndələrinə suallar verirdilər. Hətta bir zamanlar bu 90-cı illəri sonu 2000-in əvvəllərində bir entuziazm var idi ki, bu post-sovet ölkələri də, Şərq Avropa, digər ölkələr də qoşulacaq. Bunlara sual verəndə ki, bu NATO bu münaqişənin həlli üçün nə eləyə bilər? Onda deyirdilər ki, bunun üçün başqa bir institut var, ATƏT-in Minsk qrupu var. Biz onunla bağlı heç bir mövqe, heç bir şərh verə bilmərik. O hamının adından danışır, ATƏT-in Minsk qrupu. Yəni, çox da obyektiv. Yəni, deyəndə ki, gəlin bu məsələni BMT-də qaldıraq. Onda deyirdilər ki, o 2007-ci il idi də, səhv etmirəmsə, baş assambleyaya çıxarılanda bu ölkələr ona etiraz elədilər, həmsədirlər və Azərbaycanın ərazi bütövlüyünə səs vermədilər. Deyirdilər ki, yox, bu işlərə BMT-nin mandatında deyil, bu ATƏT-in Minsk qrupunun mandatındadır. Nə oldu indi bunlar bu münaqişəni yada saldılar? Nə oldu indi Avropa Şurası, eyni formada Avropa Şurasında da bu məsələni qaldıranda, bəli, müxtəlif sənədlər qəbul edilib ilkin vaxtlarda bizim xeyrimizə, bəli, Avropa İnsan Hüquqları Məhkəməsində də bizim üçün, çünki onu qəbul artıq etməyə bilməzdilər. Yəni, bəzən həqiqət o qədər güclü olur, güclü olur ki, onu inkar etmək mümkün deyil. Yəni, amma bir çox hallarda bu çox uzağa getmirdi. Deyirlər ki, bundan ATƏT-in Minsk qrupu məşğulu. İndi nə olub? Deyində iki tərəfli format var. Brüssel, Şarl Mişel formatı var. Biz buna indi hər halda deyin ki, formal tərzdə var hələ ki. Hə də yəni deyin ki, Şarl Mişel formatını dəstəkləyirik, o istiqamətdə davam eləsin. Hamısının yadına elə düşür. Təbii, bir şey, bunlar elə a priori necə deyirlər, əvvəl bir başda. Yəni, başlayıblar ATƏT-i lənətləməyə, nə var burada bizdə seçki müşahidəsinə. İndi başlayıblar ATƏT-in üstünə, bizdə seçki müşahidələr etdiyilə görə, başlayıb həmin o şivab və s. bütün o görürsünüz, az qala təqdir edir. Nə dərəcədə, görün, bunlar həyasız, utanmaz, riyakardırlar ki, hər şeyə məkir prizmasından yanaşırlar, negativ prizmadan yanaşırlar ki, Azərbaycanda ümumiyyətlə müsbət bir şey ola bilməz. Bunlar elə bilirlər ki, Azərbaycan... Üzürsəm, onların özünə utanc gətirən bir yanaşma. Elə bilirlər ki, Azərbaycan rəhbərliyi hansı beynəlxalq təşkilatın tənqidlərindən qorxduğuna görə bunları çağırmıyor. ATƏT-in hesabatları məlumdur. Nə formada eləyiblər? İndi gəlib, demək ki, sizin Avropa Şurası etdiyiniz müəyyən əməllərə görə buraxılmamısınız da, biz sizi bilirdik ki, onsuz da tənqidi yanaşacaqsınız, elə digər təşkilatlar da tənqidi. Onlar dəvət alıb baykot eləyəcəkdilər. O planları o idi bəlkə. Ola bilər o formada olur. Özü ki, bir də başqa bir məntiq də var. Fuad müəllim, siz yaxşı yanına salıbız. Bir halda ki, bizim son dövrdə baş verən buradakı hadisələrimizə, bəzi ağzı göyçəklər, nə bilim, İsveçrədən, nə bilim, İsveçdən, o birisi ölkələrdən, onlar faciə kimi yanaşırdılar ki, ay aman, Azərbaycanda ermənilərə divan tutulur və s. Bu, bəllidir ki, bunlar düşmənlərdir. Çünki bunlar reallığı inkar eləyərək öz fantaziyalarını ortaya çıxarırlar ki, həqiqət budur. Azərbaycanda güya ermənilərə böyük təhlükələr vardır. Biz nəyə görə bu yalancı adamları ölkəyə bıraxmalıyıq? Bizim borcumuz var onların qarşısında. Birin aeroportdan qayıtlar. Yaxşı eləyiblər, yaxşı eləyiblər. Axı, mən nəyə görə? Mənə baş ağrı gətirən adamı ölkəyə bıraxmalıyam ki, sonra onunla hələ nazı ilə olayım. Mənə deyim ki, bilirsən, sən zəhmət olmasa gözlərini yaxşı aç. Bax, gör burada nələr baş verib. Səbəbkar kimdir, səbəb nədir, kim kimə hücum eləmişdir, kimin ərazisində müharibə gedirdi. İndi biz bunları yenidən daxtan açıb bunları danışmalıyıq. Bu, bəllidir ki, bunlar hamısı ya muzdurdular, ya da ki, o ermənilərin yalancı təbliğatına uyan adamlardır. Onlarla biz gərək yolumuzu ayırıq və düz deyib ayırıq. Yəni, buna görə mənə elə gəlir ki, bizə heç bir söz deyiləsi deyil və biz o iradları da rədd edirik.
Çox sağ olun, hörmətli qonaqlar. Mən təşəkkür edirəm və tamaşaçılarımıza da mən minnətdaram ki, bizə diqqət yetirdilər. Mənim yadıma yaxşı bir əhvalat düşür. 80-lərin əvvəlində Reagan, Ronald Reagan Amerikada hakimiyyətə gələndə onun ilk dövlət katibi general Alexander Haig oldu. Və Alexander Haig çox antisovet, belə deyək, ruhunda təhsil almış, döyüş məktəbini keçmiş bir hərbçi idi, mütəxəssis idi və gəlib siyasi aləmə düşdü və Sovet İttifaqından artıq Amerika tərəfinə sülh təklifləri gələndə o belə bir ifadə işlətmişdi ki, bizim üçün sülhdən daha önəmli məqamlar var. Biz sizin bu təklifləri indi müzakirə etməyə hazır deyilik. Yəni, əgər bir halda ki, bu ölkənin ali rütbəli adamları, istəyir hərbçisi, siyasətçisi, onlar sülhü ikinci, üçüncü dərəcəli məqam sayırlarsa, onlarla bağlı hər şey deməli aydındır. Yəni, əlavə şərhə ehtiyac yoxdur. Bir daha təşəkkür edirəm. Sağ olun, hörmətli tamaşaçılar. Efirdə yenidən görüşənədək. Müzik